Erməni baş nazir hərbi Ermənistanı uğursuzluq zolağından çıxartmaq həm də kütləvi etiraz dalğasında yayılıb paxiviyyəti qorumaq üçün heç olmasa alsa bir məsələdə hədəfə çatmağı planlaşdırır. Ancaq rəsmi Bakıd əlində Ermənistan üzərində hüquqi öhdəliklər yükləyən anlaşmalar olduqdur. Erməni baş nazir şəxsləri ümidverici deyil və onun dolu portfeli çox tez boşala bilər. Ermənistan hakim dairələri Brüssel görüşdə hazırlanır. Hazırda bu düşmələr ölkələri rəfbatada yaxınlaşan görüşdə əlbəttə toplumlu gözlədirlər, müzakirə edilməkdədir və bu gözləntilər Sochi görüşü nəticələrindən ciddi şəkildə fərqlənir. Məsələ ondadır ki, Sochi görüşü rəsmi iravalı siyasi diplomatik hədəflərin tam iflası nəticələnmişdi. Ermənistanın baş naziri Nikol Paşinyan Sochi-də rəsmi iravalı heç bir siyasi ideoloji Pyulislar də müzakirə mövzusu da çevirə bilməmişdi. Erməni başlattığı Dağlıq Qarabağ və status mövzusunda gündəliyi sıxatmağa çalışsa da, SOS görüşü iştirakçıları olan iki prezident, Azərbaycan və Rusiya liderləri onun cəhdləri ciddi almamışdılar. Nəticədə SOS görüşü rəsmi irəvəli siyasi diplomatik məğlubiyyəti və erməni topluluğu dərin bəyhsuluğu ilə diqqət çəkmişdir. Üstəcə bu görüş Azərbaycan-Ərmənistan üzərində danışıqlar masası arxasında qələbə ilə yanaşı Rusiya üçün Qərbə qarşı dövəti siyasi revaçda da yol açmışdır və Soçi görüşünün nəticələri müəyyən mənada Brüsseldə müzakirə üçün elə bir ciddi mövzu buraxmaması ilə tarixə keçmişdir. İndi Brüssel görüşü hərəfsində qarşıdurrad tərəflər halısı məsələləri müzakirə edə biləcəkləri istər-istəməz maraq doğurur. Rəsmi Bakı-Azərbaycan-maraqları tərəfində əsas hədəflərə Soçi görüşündə böyük ölçüdə nail olub Bu baxıbdan Rəsul Bakı üçün Brüssel görüşü məğləbətdə öz siyasi diplomatik üstünlüyünü dövləti dəfə nübuahi etdirə biləcəyi platformadan uzağa getmir. Edizabadda Kremldə Brüssel görüşündən artıq elə böyük narahatlıq keçilmir. Hər halda soçu görüşü daha əvvəlki sitməyə dair olan Kreml-Qərb siyasi dairələrinin Qarabağda cəriyə gedən geosiyasi proseslərdə arbiter statusda şərik çıxmaq şanslarını məhdudlaşdıra bilib. Rusiya prezidenti Vladimir Putin Mən bilirəm ki, siz Brüsseldə gözləyirlər, ancaq burada bütün önəmli məsələləri həll etdik, Brüsseləyə ciddi problem qalmasın. Deməklə Kremlə əsas hədəfinin dolası ilə biruza vermişdi. Göründüyü kimi, hazırda Brüssel görüşü Cərabu Qafqazda maraqlar ora Qərb siyasi iradə mərkəzlərində və üçtərəfli anlaşmalarla öz üzərində götürdükdəkləri icrasında yayınbağa çalışan paşa rəqibiyyətində başqa heç kimə lazım deyil.